Haber verdiğimiz kimi Bakı'nın Yasamal rayonunda tanınmış ginekolog həkim Xalidə Kəngərli ötən gün saat 18 radələrində özünü yaşadığı binanın 11-ci mərtəbəsindən ataraq intihar edib. Hadisənin baş verməsi ilə bağlı bəzi detallar məlum olub. Hadisə şahidi Əli Sərdaroğlu olayı öz gözləri ilə gördüyünü deyib. Mən həkimin yaşadığı binanın yanında işləyirəm. Pəncərənin önündə durub siqaret çəkirdim. Kölgə kimi yerə nəsə düşdüyünü gördüm. İntihar idi. Ətrafdakı insanlar deyirdi ki, yoldaşı ilə aralarında mübahisə düşüb və nəticədə həkim intiharı əl atıb. Digər bir səbəb kimi, yoldaşı və qayını tərəfindən mülk davası ilə bağlı məhkəməyə verildiyi üçün bu addım atdığı bildirilir. Hər bir halda Yasamal rayon prokurorluğu araşdırmaları davam etdirir. Məlumat üçün onu da qeyd edək ki, 1984-cü il təvəllüdlü həkimin iki övladı var.